Müğənni İbrahim Borçalı sosial mediyadakı paylaşımı ilə diqqət çəkib. İqaz xəbər verir ki, İbrahim Instagram hesabında faciəvi şəkildə dünyasını dəyişən oğlu Rəhmin fotosunu paylaşıb. O paylaşımına "Nə yaxşı ki, Allah səni bizə verdi, amma tez də apardı aramızdan. Nə bilim, sözüm yoxdur. Bircə onu bilirəm ki, hamımızın sonu oradı" sözlərini yazıb. Qeyd edək ki, Rəhim bu ilin yayında ağır yol qəzası zamanı dünyasını dəyişib. Allah rəhmət eləsin.